Yəni məsələ belədir ki, ümumiyyətlə belə deyək, bidət əhli içərisində rafisləri bu Quran təfsiri olsun və ya hədislərə münasibəti olsun təmiz qəribə bir üsullar var. Hədislər bu Quran təfsirində belədir. Həmçinin hədislərə münasibətləri də belədir. Yəni siz onların təfsir kitablarını açıb oxusaz, dəhşətə gələrsiniz. Məsələn, Təbbət yədə əbi ləhəbin və təb. Əbu Ləhəbin iki əli qurusun. Yəni, Talhana Zübeyir. Məsələn. Və tini və zeytun. And olsun əncirə və zeytuna. Yəni, Həsən Hüseynə. Mərəcəl bəhreyni yəltəqiyyən bəynəhümə bərzəqül lə yəbqiyyən. Ər-Rəhmən surəsində. Allah iki dənizdən danışır. Mərəcəl bəhreyni yəltəqiyyən. İki dəniz, yəni Fatimənə Əli. Və orada nə çıxır? İncinən bir varı, yəni Həsən Hüseyn. Halbuki ayənin bu məsələlərin heç bir əlaqələri yoxdur. Çünki surə Məkkə surəsidir. Yəni Ər-Rəhman surəsi Məkkə surəsidir. Əli nə Fatimə radiyallahu anhümə evləniblər Mədinədə. Yəni bu ayə nazil olanda Həsən Hüseyn yox idi. Əli nə Fatimə də evlənməmişdi. Yəni, saf-saf adı. Həmçin hədislərə baxışları da belədir. Məsələn, Abdülhüseyn Şərafuddin Əl-Musəvi var. Bu məsələni əsas qaldıran o olur, müasir zamanda. Məsələn, Şiyə məsəbinin qədim kitablarına baxsan, Abu Hüreyrəyə tən görə bilməzsən. Yoxdur. Ən gözəl bariz nümunə İbn-i Mutahhar Əl-Hillinin Minhacül Kəramə kitabıdır. Hansı ki, Şeyhül İslam İbn Teymiyyə rahmehullah o kitaba cavab yazır. Minhac-ı sünnə. İbn Mutahhar həmin kitabda əhl-i sünnətə, daha doğrusu sahabilərə qarşı təənnər gətirir. Məsələn, şübhələr gətirir. Abu Bakra qarşı, Ömərə qarşı, Osman, Ayşə, Talha, Zübeyr və s. Amma Muaviyyədən bir kəlmə də danışmır. Bu göstərir ki, o vaxtı bu söhbət yox idi. Ona görə Şiyə kitablarını açıb baxsaz, Muaviyyə radiyallahu anhudan nə qədər hədislər görəcəksiniz. Hətta öz əqidələri və öz fiqihlərinə dair. Məsələn, filan məsələ dəstəmazı pozur. Dəlil, Kitabul Kafidə filan cilt, filan səhifə, filan hədisə görə. Baxırsan, hədisə Əbu Hüreyrə rəvayət edir. Əbu Hüreyrə rəvayəti üzərində din qurublar. Bugün təyin edir. Bu məsələyi də məşhurlaşdıran Abdülhüseyn Şərafuddin Əl-Musəv olur. Bir kitab yazır, Saxta Hədislər adında. Və orada qəribə bir metodu var. Hansı hədis ağlına çatmır, ağlı qəbullənir, deyir ki, hədis uydurmadır. O hədislərdən də biri qardaşın dediyi hədisdir. Buxari və Müslimdə gələn hədisdir, səhih hədis. Canavarla öksün danışması və ya inəylə canavarla çobanın danışması. Deyib ki, hədis uydurmadır. Abu Hüreyrə uydurub. Niyə? Çünki necə ola bilər ki, canavar çobanla danışsın? Yəni, məntiq nə? Deyir ki, düz gəlmir. Ona görə deyib, hədis uydurmadır. Canavardan səs çıxır. Qarışqadan səs də çıxmır. Amma Allah Azza və Cəllə Quranda, Nəmil surəsində Süleyman əleyhissalamla qarışqan söhbətindən deyir. Deməli, Süleyman əleyhissalam ilə qarışqanın söhbəti Quranda yox, sünnədə gəlsəydi, deyəcəkdilər ki, uydurmadır. Abu Hüreyrə uydurub. Quranda gəlir deyə tən eləyə bilmir. Halbuki qarışqana bir insanın danışması bu məsələni ağla qaytarsan, lap müsibətdir. Çünki qarışqadan səs də gəlmir. Ona görə Şeyxülislam İbn Teymiyyə rahmehullah deyir ki, insanlar arasında olan ixtilaflar haçan həll olacaq? O zaman ki, o ixtilaflar yönəliləcək səmavi hökmlərə, yəni Quran və sünnəyə. Çünki səmavi hökm birdir, ağıllar isə müxtəlif. Əgər məsələni Quran və sünnəyə yönəltməyib, ağla yönəlsən, bil ki, ağıllar müxtəlifdir.
Məsələ belədir. Ona görə öz kitablarında nə qədər hədislər var, saymaqla qutarmaq olmaz. Ən məşhur hədis o elə uzunqulaqların rəvayətidir. Peyğəmbər sallallahu aleyhi və səlləm ilə Ufeyrin danışması Kitab-ül-Kafidə. Ki deyir, anam atam sənə fəda olsun, ey Allah Rasulü. Anam atam sənə fəda olsun. Uzun qulaq deyir. Deyir, həddəsəni əbi. Və həddəsəni an əbihi, an cəddihi, an əbihi. Hədis rəbat deyir, hədis sənədidir. Uzun qulaq, mən atamdan, o öz babasından, o öz atasından, o öz atasından rəbat elədi ki, hədisin sənədinə bax, uzun qulaqlar silsiləsi. Və sayrı ilə axır. Yəni, belə şeylər çoxdur. İki dənə quş ilə Muhammed Baqirin söhbəti. Gör ki, ərkək quş şikayət edir. Nə olub? Dişisindən şübhələnir. Muhammed Baqir də məsələni həll edir. Belə müsibətdə yəni, saymaqla qutarmaq olmaz. İxlasla.com saytı tərəfindən təqdim olundu.